Salam. Bugünkü sualımız ayaqlarda ağrılar zamanı hansı həkimə müraciət etmək lazımdır? İlk öncə ağrının xarakterini aydınlaşdırmaq lazımdır. Ağrı beldən gəlir, oynaqlar nahiyəsindədir, baldır nahiyəsindədir, gecə olur, gündüz olur. Bunu aydınlaşdırmaq lazımdır. Varikozun ağrısı adətən ayaq üstə çox duran zaman, baldır nahiyəsində yorğunluq, şişkinlik bu xarakterdə olur. Uzanan zaman ayaq rahatlaşır. Adətən varikoz ağrısı bu formada olur. Əgər belə bir ağrınız varsa, mütləq fleboloqa müraciət eləmək lazımdır. Bel nahiyəsində ağrı varsa, ayaq hissəyə vurursa, nerv patoloqa müraciət eləmək lazımdır. Oynaqlarda ağrı varsa, pilləkən qalxanda oynaqlarda ağrı varsa, travmatoloqa müraciət eləmək lazımdır.